sistemləri bərpa olunur. Beynəlxalq Miqrasiya Təşkilatının və Koreya Beynəlxalq Əməkdaşlıq Agentliyinin maliyyə dəstəyi ilə həyata keçirdiyi Azərbaycanda kəhri su sistemlərinin bərpası vasitəsilə məcburi köçkünlərin məskunlaşdığı ərazilərdə kənd yerlərinin komplekt inkişafı layihəsi çərçivəsində Ağdam rayonu ərazisindəki kəhrizlər bərpa edilir. Kəhrizlərin üstünlükləri ondan ibarətdir ki, heç bir elektrik enerjisi sərf edilmədən əhali öz əhali ilə fasiləsiz olaraq içməli və suvarma suyu ilə təmin olunur. Nəzərinizə çatdıraq ki, Beynəlxalq Miqrasiya Təşkilatı Azərbaycanda 1999-cu ildən kərizlərin bərpası ilə bağlı layihələr həyata keçirir.